Burayı hem bir defa kaynak etmişim. Beğenmeyip hemen de söktürüp. Gelecekte aile kuracağınız hanımın ne tip olmasını isterdiniz? Rus modeli. Bazı stilistler var ki gözden perde asmak için aile kururlar ama ben hiç o aile kurmaram. Ben Ferid Bagirov bugün Nail Naiboğlu'nun sağlarına cevap veririm. Salam. Salam. Suallara cevap vermeye hazırsınız. Bəli. İlk iş gününüzü necə hatırlayırsınız? İlk iş günüm açığı tam yadımda değil. Bəs qazandığınız pulu? Tabii ki kazandığım pullar evvel az idi, yani indiki kimi değildi. Çünkü o kadar tanınmırdım ve o kadar da insanlar bana müracaat etmirdi. Ama indi hal-hazırda şükürler olsun ki daha çok tanınıram ve daha çok müşteri bazam var. Stilist Feridi, o biri stilistlerden ne farklandırır? Öncelikle insanlığım, terbiyem ve zahiri görünüşüm. Belə çıxır ki, o biri stilistlerin insanlığı yoxdur. Estağfurullah, heç kime özüm hakkında ben bu fikri bildirdim. Sadece fergim dediniz, yani ben bir çoxunu görmüşüm ki, iş olarak çok yaxşı işleri var. Ama insaniyetleri sıfırdı. Benim için. Ve ben onu da hissedirəm ve gelen müşterilerden, yani dostlardan, etraftan eşidirəm, görürəm, bilirəm ve ona uygun cevap verdim size. Ümumiyyətlə, bizim stilistlerde çatışmayan nədir? Çatışmayan belə deyim. Mən şəxsən özümə stilist demirəm. Mən saç ustasıyam əslində. Stilist odur ki, hər şeyden başa çıxsın. Yəni, torka saç edib, makyaj etməklə stilist olmur. Yəni, stilist bir insanı sıfırdan yaratmalıdır. Mən makyaj etmirəm, torka saç edirəm və kolorist və qaynaq. Yəni, onun üçün mən özümə stilist deyə bilmərəm. Azərbaycanlı stilistlerden kimi bəyənirsiniz? Bəyəndiyim olaraq, Elnur Həsənovu bəyənirəm və yaxın dostumdur. Anar Ağakişiyevi bəyənirəm. Güneş Nuru bəyənirəm. Yəni, belə. Bəs bəyənmədiyiniz stilistlər var mı? Saysam saysam bitməz yəni, çoxdur təbii ki. Amma ad çəkməyəcəm. Heç makyaj eləməmişsiniz dediniz. Etmişəm, amma sadəcə mənlik bir iş deyil, ona görə bıraxmışam. Niyə? Herkes, mənim fikrimcə herkes öz işinin peşəkarı olmalıdır. Herkes bir işin peşəkarı olmalıdır. Yani ben hem kaynak edim, hem renk edim, hem makyaj edim, hem pirçoski edim. Yani o benim için normal bir şey değil. Bir işin profesyonel ol ve onunla da git. Her zaman ileride olacaksın. Kimlerle işlemişsiniz? Kimler de işlememişim desey daha yaxşı olar. Herkesle birçok müğənnilerle çalışmışım. En esası da Azerbaycan için iki tane ulduz, Röya Hanım ve Aygün Hanım. Maraqlıdır. Hansı daha səxavətlidir? Xanım Kazımova yoxsa Röya? Her ikisi. Her ikisi benim için ulduzdu, her ikisi benim için əvəz olunmaz insanlardı. Olur mu ki, eləmişsiniz saç düzümü, amma beğenilmeyip? Tabii ki. O zaman etmişim, eləmişsiniz? mesela için Röya Hanım bir defa kaynak etmişim. Beğenmeyip, həmin dəqiqədə söktürüp, tezden yığdırıb. Ferid'in öz saç düzümünü kim eləyir? Ferdin öz saç düzümünü özüm edirəm. Bütün rengini, kesimi düzdür, başka insan edir. Ama rengini özüm edirəm. Bir müştəri Ferid olarak stilist Ferid'i çok kabul edir mi? Heç vaxt. Mən şəxsən özüm kimi müştərini heç vaxt kabul etmərəm. Mən hətta bir çox tanınmış ustalarına yanında olmuşam Rusköy salonlarda. Və mənə deyiblər ki, bir də götürməyəcək səni. Deyirlər, Fərid plastik əməliyyat eləyib, düzdür? Əlbəttə ki, etmişəm, bəli. Sir deyilsə, hansı əməliyyat eləmişsiniz? Üzümdə burun əməliyyat etdirmişəm. Kamki bir şey etdirmişəm. Bir de liposaksiya etdirmişəm. Deyirlər, bədən şəkilləndirmə dedin. Bəli, on liposaksiya dedim. Fərid sevgiyə inanır? Heç bir zaman. Heç sevməmsiniz? Heç bir zaman. Niyə? Ne bileyim, yani belə deyim de, açığı elə bir insan olmayıb ki hayatımda, doğrudan da o mənə idealım olsun da, yani deyim ki, hə, doğrudan da mən bunu sevə bilərəm və yaxud nəsə, xeyr. Ailəniz haqqında məlumat verərdiniz yeri gəlmişkən? Ailədə bir anam da bir mənəm. Yani mən də anama bağlı bir insanam. Bütün fikirlərim, bütün hər şeyim anamla bağlıdır.
bütün hayatımı mən anama görə qururam, anam üçün yaşayıram. Bəs ananı seçsə demir ki, ay Fərid, evlən, mən də bir qaynana olum. Anamda o xarakteri çox bəyənirəm ki, heç bir zaman mənə yəni ki, deməz evlən və yaxud da bu nə et, o nə et. Çünki özü görür ki, mən pis bir yolda deyiləm, pis bir hərəkətlərim yoxdur. Yəni, ona görə mənə çox güvənir, mən də onun güvəncin daha da yaxşı etməyə çalışıram ki, doğrudan da anamın başı hər yerdə ucu olsun. Ananızı çox istədiyinizi dediniz. Bəli. Bəs atanızı? Atamı da, yəni, ata olaraq, prosta, yəni, deyirəm ki, atamdır, hə, ona hörmət edirəm. Onu belə çox istəmək, xeyr. Mən çünki 8 yaşım olarkən atamla anam ayrılıblar. O vaxtdan bu yönə mən papa görməmişim. Yəni, mənə kimsə deyəndə ki, ailə dostlarımdan kiminsə papası rəhmətə gedib, yəni, mən o qədər təsir etmir, çünki mən o hissi yaşamamışam. Amma kimsə deyəndə ki, kiminsə anası rəhmətə gedib, doğrudan da mən çox-çox pis oluram. Yəni, ana mənim üçün hər şeydən önəmlidir. Yəni, ona görə papa demirəm ki, önəmli deyil. Təbii ki, atam da mən, o olmasaydı, bəlkə də mən bu dünyada, bəlkə də deyil, yəni, mən bu dünyada olmazdım. Amma yəni, o hissim yoxdur ki, atalıq kimsə deyəndə ki, mənə kimsə atalıq eləyir, atamdır, nə bilim, nə mənə bilir ki, iradi gəlir. Ünsiyyətiniz var mı atanızla? Var, salam, sağ ol. Ayrılığa səbəb nə idi? Onu deməsəm yaxşı olar. Çünki anlaşılmazlıq olurdu ailədə, ona görə belə məsləhət oldu. Anınız ailə qurub mu? Xeyr. Mənşurların şəxsi həyatının gündəmə gəlməsinə necə baxırsınız? Necə özür istəyirəm? Mənşurların şəxsi həyatlarının gündəmə gəlməsinə necə baxırsınız? Normal baxıram. Mənşur insanda təbii ki, onun həyatı ortadadır və gündəmdə olmağı normaldır. Bəs mənşurların intim həyatının işıqlanmasına? O üzə onun şəxsi həyatıdır. İşıqlanmasına yaxşı baxmıram təbii ki. Ümumiyyətcə sevməzsiniz də sizin şəxsi həyatınız? Heç bir zaman. İcazə vermərəm mən ona. Hətta övladım olsa belə mən icazə vermərəm ki, övladımı kimsə çəksin və yaxud nə bilim, görürəm bu fotosesiyalar edirlər mənşurlar övladları ilə. Allah canından sağ eləsin, Allah saxlasın balalarını da, amma şəxsən mən onu etmərəm. Yəni, övladımı heç vaxt önə çıxartmaram. Niyə? Çünki uşağımın gələcəyi var. Bəlkə də o gələcəyi tanınmaq istəməyəcək, bəlkə də onun fikirləri başqa cür olacaq. Yəni, övladım niyə tanınmalıdır mənim özüm? Mənlə bağlı nəsə ola bilər, övladımla bağlı yox. Gələcəkdə ailə quracağınız xanımın nə tip olmasını istəyərdiniz? Rus modeli. Mən Azərbaycanın heç bir zaman xanımla evlənmərəm, Azərbaycanlı bir xanımla. Niyə? Çünki istəyirəm övladım göy-göz, sarışın, belə olsun, mamasını oxşasın. Siz özünüz də göy-göz, sarışınsınız. Bəlkə papasını oxşasın. Mən suyunu sarıdı. Belə deyək də, siz görünüşdə olan insanlar bir mənalı qarşılanmır bizim cəmiyyətimizdə. Bu sizi qorxudmur ki? Baxır kim üçün? Mən getdiyim məkanlara hər zaman fikir verirəm, ətrafıma fikir verirəm, ətraf mənim üçün hər şeydən önəmlidir. Hər şeydən. Yəni, oturub durduğum insanlar təbii ki, dünya görüşlü, müasir insanlardır, hər şeyi normal qəbul edirlər. Onlarla oturub dururam. Getdiyim məkanlar da həmçin elə insanlar gəlir və orada məni tanıyanlar tanır, tanımayanlar belə hətta hörmət edir və görür, bəyənirlər. Öncə hər kəs öz işi ilə məşğul olmalıdır. Çünki öncə bir güzgüdə dayanmalıdır. Şəxsən mən özüm birinci güzgüdə dayanıram və mən kim olduğuma baxıram. Sonra kiminsə həyatını müzakirə edərəm. Hər kəs öz həyatını yaşamalıdır. Bu həyata bir dəfə gəlmişik biz. Bugün Fəridin yetərincə imkanı var. Nə əcəb oxumağa başlamamısınız? İnşallah ki, gələcəyə plan ola bilər. Ümumiyyətcə fikriniz var da? Bəli, var. Müğənnidən çox DJ istəyirəm. İnşallah onun üzərində işlərim gedir. 2022-də inşallah istədiyim şeyə nail olacağım. Türkiyədə çox məşhur bir DJ-dən dərs alacağım. Yəni, Azərbaycanda bir çox DJ-lərdən mən xahiş etdim. Özləri belə dedi ki, biz öz ağzımızdan tikəni çıxardıb sənə verə bilmərik. Kimlər? Ad çəkməyim, yəni tanınmış DJ-lər Azərbaycanda təbii ki. Onlardan dedim, mənə dəstək olmaq üçün. Amma qismət və normal qarşılayıram. Təbii ki, gəncəm, yaraşıqlıyam, istedadlıyam. Bilirlər ki, mən çıxdımsa onlar artıq olmayacaq.
Heç yanınıza kişiler gelir mi ki kaynak eləməyə? Xeyr, təbii ki. Gelse belə götürmərəm. Niyə? Götürmərəm də. Yəni, kişinin mən niyə kaynak etməliyəm? Mən xanımlar üçün qulluq edirəm. Natavan əbibi. Bəli. Çox sevdiyim bir müğənnidir. Çox hörmət etdiyim bir müğənnidir. Özünə görə öz tərzi var. Və çox bəyənirəm. Valə Məmmədova. Bəli. Hal-hazırda çox bəyənirəm. Baxmayaraq ki, axırıncı saç düzümünü özüm etmişəm, amma axır son vaxtlar bəyənirəm, bəli. Lalə Məmmədovanın son imici səsküyə səbəb olub və tam olaraq qəbul etməyənlər də var. Qısa saçların mən də çox bəyənmirdim. Hətta özünə də dedim bundan qaynaq edən moment. Dedim ki, sizə qarə və uzun saç çox yaraşır. Damla. Bəli. Bəyənirsiniz mi onun tərsini? Çalışmışam Damla xanımla. Bir il çalışmışam. Xeyr, bəyənmirəm. Nəyini bəyənmirəm? O xanım öz bildiyini edən insandır. Heç bir zaman icazə vermir ki, kimsə onun üzərində öz bildiyini ona çatdırsın. Yəni, ona görə mahnılarını da sevmirəm, oxuma tərzini də sevmirəm. Yaxşı insandır. İnsan olaraq çox yaxşı insandır. Yəni, mənə heç bir zaman pisliyə keçməyib bu xanımın. Çalışmışam, haqqımı almışam hər zaman. Amma oxuma tərzi, qiyim tərzimi vəbşə bəyənmirəm. Stilist Elnur Həsənov. Bəli. Dəfələrlə demişdi ki, mən Damla ilə işləmirəm. Amma son iki klipində stilist olaraq çalışıb. Yəqin güclü miqdarda yaxşı maddiyyət deyib razılaşıb o da. Bəlkə də. Siz Fərid, nə isə yox deyib sonradan edə bilərsinizmi? Nə isə çalışmağa qalsa bəli edərəm. Yəni, müğənnidir. Məni seçirsə niyə də yox? Şəbnəm Tozlu ilə işləyərdiniz? İşləyərəm. Əgər təbii ki, istədiyim qanarı alsam, işləyərəm. Bəli, əlbəttə. Məsələn, Şəbnəmin imici necə dəyişə bilərdiniz? Şəbnəm xanımın hətta son klipini gördüm. Çox pis qaynaqlar etmişlər ona saçlarında. Yəni, əməlli başlı görünürdü və çox dəxlisiz bir saç idi. Ona görə o tərz olaraq, qiyim olaraq heç mənli bir, yəni, zövqümdə olan bir insan deyil. Fəridin qanarları nə qədərdir? Baxır hansı müğənni üçün? Minimal, maksimal. Yəni, belə minimum qiymətim 1000 manatdır məndə. Bir stilist olaraq sizə hansının imici daha yaxındır? Sevda Yahyayeva yoxsa Günay İbrahimli? İmici olaraq daha yaxındır. Mənə Sevda Yahyayeva. Bu işə başlayanda hansı çətinlikləri gördünüz? Yoxsa bu işə başlayanda ilk dəfə mənə dəstək olan anam olubdu. Yəni, mən anama söz verdim ki, mən sənin arzunu birinci yerinə yetirəcəm, universitet oxuyacam. Və doğrudan da universitet bitirdim. Və qəbul oldum, 402 balla mən Gəncə Dövlət Universitetini qurtarmışam, kimya biologiya fakültəsi. Ondan sonra anama dedim ki, indisə mənim arzum var ki, ya müğənni olmaq, və bir şey mən incəsənə çox sevən idim, ya da saç ustası olmaq. Və anam mənə dəstək oldu, gəldim Bakıya, məni qoydular kursa. Örgəndim, yavaş-yavaş özümə ətraf topladım və elə bir insanların yanına gəldim, çalışdım ki, onlar hər zaman mənə belə baxırdılar ki, yəni, səndən heç vaxt heç nə olmayacaq, heç bir zaman. Hətta bir stilist var idi ki, indiyənə kimi o yadımdadır ki və onu o kinlə bağlı bir şey yoxdur. Mən çox heç vaxt kinli insan olmamışam. Sadəcə olaraq yaddaşım çox güclüdür və yadımda saxlayıram bunu. Belə əlin açdı, dedi ki, bu sferada filan kəs olacaq və bunlar olan yerdə sən heç bir zaman olmayacaqsın. Və Allahıma şükürlər olsun ki, doğrudan çox pis qəlbimə dəymişdi. Və Allaha şükür ki, bugün baxıram onlara və özümə. Təbii ki, deyirəm Allah şükürlər olsun sənə ki, bugün onlar harda, mən harda. Bəs Fərid yeni başlayanlara dəstək olurmu? Heç kimə dəstək olmuram, dəstək də olmaram heç kimə. Dəstək necə olaram? Kiminsə yanına kömək edərəm düzəlməyinə, amma öz yanıma heç vaxt götürmərəm. Çünki mən bu yerə gəlib çıxana kimi heç kim mənə dəstək olmayıb, heç kim.
ne menevi, ne maddi. Bir hayatımda bir hanım var ki, o bizde hal-hazırda vizajist çalışır. O insan mənə çox böyük dəstək olub. Hər barədə maddi, mənəvi mənə çox dəstək olub və mən bugündür mən ona dəstəyəm. Başqa heç kimi dəstək olmaram. Çünki dəstək olduqlarım insanların olmuşam da. Olduğum insanlar insana axırda sonda elə bir zərbə vurur ki, doğrudan deyirsən ki, niyə bunu mən etdim? Sonra peşman olursan, sonradan peşmançılığa da fayda vermir. Ümumiyyətcə, Fərid, çoxmu zərbələr görüb bayaqda? Təbii ki, çox. Elə bir müğənnilər olub ki, hətta mən demişim sizlə çalışmaq istəyərəm. Amma bugün o müğənnilər özləri mənə düşmək üçün aylarla, illərlə və kimlərə ağız açdırırlar ki, mənim qəbuluma düşsünlər. Kimlər? Düşə bilmirlər. Var belə təbii ki, bəzi insanlar. Belə bir sual vermək istəyirəm. Xatunla işləyərdiniz? Xatunla xeyir. Səbəb? İşləməzdim. Balaşa mı görə? Xeyir, estağfurullah. Balaş mənim müəllimim olub zamanında. Mən bunu heç o itirmərəm və bunu hər yerdə deyirəm. Allah ona rəhmət eləsin. Sadəcə olaraq işləməzdim. Fərid, nə vaxt evlənməyi düşünür? Evlənməyi inşallah 26 yaşım var hələ. O düşüncədə deyiləm. Çünki ailə həyatı qurmaq asan bir şey deyil. Əgər sabah ailə həyatı qurursansa, bu saat görürsünüz özünüz boşanmaların sayısı hesabsızdır. Yəni elə bir ailə qurmaq istəmərəm. Əgər ailə qurramsa, ailəmə sadiq və ailəmi dolandıracaq şəkildə ailə qurmalıyam. Bəzi stilistlər var ki, gözdən pərdə asmaq üçün ailə qururlar, amma mən elə heç vaxt ailə qurmaram. Heç bir zaman. Fərd istirahətinə çoxmu pul xərcləyir? Təbii ki. İstirahətimə, yeməyimə xərclədiyim pul, bir də geyimlərimə xərclədiyim pul çoxdur. Ümumiyyətlə, elə açıqsız mı? Çox. Bəs əlinizin duzu var? Bəzən olur, bəzən olmur. Amma mən heç vaxt elə şeylər fikirləşən adam deyiləm. Kiməsə yaxşılıq etdim, bunu itirdi. Yox. Mən Allah üçün edirəm o yaxşılığı, kiməsə edirəmsə. İnanclara inanırsınız? İnanıram. Məsələn, nələrə? Karmaya çox inanıram. Demək olar ki, bütün günü qadınlarla işləyirsiniz. Bəli. Qadınların xarakterində sizi qanı etməyən nə var? Kaprizlər çoxdur. Həddindən artıq çox kaprizləri var. Uzun illər qadınlarla işləməyinizdən siz də belə kaprizlisiniz? Xeyr, mən uşaqlıqdan belə kaprizliyəm. Tək uşağam ailədə və ərköyün böyümüşəm və çox kaprizli uşaq olmuşam. İndi də o kaprizlər daha da böyüyüb. Özünüzə sevmədiyiniz xarakter? Çox tez özümdən çıxmaq. Deyirlər sənin dostun, sənin cibindir. Bu fikrə münasibətiniz. Fikrə münasibətim belə deyim. Bu saat təbii ki, həyatda bir çox şey həll edən puldur. Və mən pulu çox sevirəm. Çünki bugün pulum var, ətrafım da var, dostum da var, tanışım da var. Bir çox yerdə pulun çox dəyəri var. Mənim üçün də pul çox dəyərlidir. Fərdin dostları çoxdur mu? Tanışlarım çoxdur, dostum çox azdır. Və demək olar ki, əsl dostum özüməm. Çünki hər zaman özüm-özümlə hər şeyi bölüşürəm. Elə bir sirlərim var ki, onu heç bir yaxınıma demirəm, özümə deyirəm. Bu mənim üçün özümün dostuyam deməkdir. Çoxmu Fərdi yandırıb dostları? Dostlarım yandırmayıb, amma sadəcə olaraq belə deyim də, olub ki, həyatımda bir dostum, yəni, yandırmayıb, mənə çox pis bir udar vurub. Nə zərbə? Yəni, mən heç kimə qarşı, heç vaxt heç bir dostuma qarşı səhv etmərəm. Heç bir zaman. Və hər zaman ağzımdan çıxan kəlməyə fikir verən insanım. Ki, mən bunu dedimsə, bunun arxasında durmaq var. Amma bəzən bəzi insanlar uşaqlıq etdilər mi deyim, yoxsa elə belə də lazım idi. Təbii ki, bugün şükür edirəm Allaha ki, bəzi insanlar olub ki, həyatımda doğrudan da çox şükürlər olsun ki, bugün o insanlarla mən münasibətdə deyiləm. Sonda belə bir sual. Fəridə, omba əməliyyat elətdirmək niyə lazım idi? Mən xeyr o əməliyyat etməmişəm. Sadəcə mən qarnımda müəyyən pillər var idi ki, onları idmanla aparda bilmirdim. Onun üçün torka qarnı əməliyyat etdirmişəm. Onu bütün saytlar paylaşmışdı, bütün saytlar yazmışdı 2019-cu ildə. Amma yanlış məlumat idi. Bəncə burada stop deyə daha yaxşıdır.